Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Kürtlar Vadisi Pusu serialında Mehdi Aymar obrazına həyat veren aktyor İbrahim Gündoğan vəfat edib. Axşam Az Türkiye mətbuatına istinadən xəbər verir ki, aktyorun ölümünə səbəb infarkt keçirməsi olub. Qeyd edək ki, İbrahim Gündoğanın 63 yaşı var idi. Allah rəhmət eləsin, amin.